Serdar'ın orada Serdar olmalı da Nefer olmalı. Ha. Serdar da hep kardeşti. Tamam, sağ ol. Sağ ol. Mahruz bana gül bala. Ne dersen? Yapsan, hoş yapsan. Tamam. Etibar Hanım'ın tanımında. Etibar Hanım'ın bizim Toğuz evindendi. Bizim kardeşimizdi. Bizim konağımızdı. Yani atanın bizim Toğuz. Bizim Toğuz'da. Hürmeti bilirsin Mertel. Ya sahi de şahı yok değil mi? Bəli, bəli. Hürmetli bilirsin. O Mertel'leri deyip dünya. Sağmacım yani dedenin de bəli, bəli. Hürmeti. Sağmacım Allah'ın da olsun. Bəli, bəli. Neçeniz dersinizdi? 63. Sen bir o köhne dersimizi bir tane vereceksin Cahit'in. Thank you.
63-cü dərsimizdə, 63 dərsə Bəhruz balanın bax belə gözəl ifası oldu. Bayaq da Ələddin əmin Kürdamirdən danışdı. Canlı yenə salamlayıram Ələddin bizim Kürdamir torpağına, Şirvan elinə Allah canına sağlıq versin. Orada Müzəffər qardaş da var, Gündüz əminiz var orada. Bütün Kürdamirləri salamlayıram, bütün Azərbaycanı salamlayıram. Allah hamısına can sağlığı versin, bizə gözəl kommentariya yazanlar. Yəni, gördüyümüz işlərin qiymətini alırıq. Yəni, elə bala məktəbi budur. Yəni, göz qabağındadır. Etibar sənin qədərin alın. Sən sözünü devin, bir də çöndər kamerana etibar. Bəhruz balalar sərdarın oğludur. Bax, yəni bu boyda görürsən də, özün sənətkarsan. 15 yaş. Allah'ın olsun. 15 yaş 63 dərsə. Varsa gəlsin çıxsın. Allah eləsin bundan da artıq olsun. Varsa gəlsin çıxsın mən görürəm. Bəhə dinamik nə deyir? Dedi ki, elə bir mən Fuadı görürəm orada. Bəli, Fuad da bizim qardaşımızdır, gözəl sənətkardır. Əlbəttə ki, hər birinə alara çalanın özünün bir idealı var. Yəni bizdə Allah hamısına can sağlar versin. Yenə deyirəm, Mirdanın müəllimi yaşayış yeri Gəncə şəhəri. İş yerinizdə əmiyyoslar, mədəniyyət sarayının qapısı xalqımın babalarının üzünə açıqdır. Biz həmçə hazırıq, öz böyüklərimizdən örgənirik və tələbələrlə paylaşırıq. Keçirə bilərsən.